Plastik qutuda yaşayan 400-ə yaxın həşəratın bir dəfə dişləməsi ağrıdan tutmuş ölümə qədər hər şeylə nəticələnə bilər. Onların zəhəri yüzlərlə kimyəvi komponent daşıyır və hər birinin fərqli hədəfi və təsiri var və bu, tibbi tədqiqatçıların marağına səbəb olur. Onlardan bəziləri bakteriyanı öldürə bilər. Bunlara E. coli və Staphylococcus daxildir. Müasir tibbin bacarmadığı yerlərdə bu köməyimizə çatır. Həmçinin bu zəhərləri xərçəng hüceyrələrini öldürməkdə də istifadə etmək olar. Bakteriyaları öldürmək üçün yeni yolların tapılması mühüm haldır. Antibiotiklərdən həddən artıq istifadə etmək, vərəm kimi superbakteriyaya yol açır. Belə bakteriyalarla müqavimət göstərmək çətin olub. Heyvan zəhərləri tibbdə əvvəllərdə istifadə olunub. Lakin dünyada 100 mindən çox fərqli heyvan zəhəri var ki, hələ də bəziləri kəşf olunmayıb. Trim deyir ki, Venomtech tədqiqatçıları bu komponentləri kataloqlaşdırmağa və onların içərisindən dərmana çevrilə bilənləri tapmağa çalışırlar. Venomtech-in məqsədi zəhərləri komponent hissələrinə ayırmaq və onları düzgün xəstəlik üçün müəyyən etməkdir. Beləliklə, dərman kəşf etmək istəyən komandanın düzgün zəhəri düzgün dərman üçün müəyyən etmək kimi vəzifəsi var. Həşəratları yaxşı qidalandırır, lakin daha çox zəhər əldə olunsun. Onları qidalandıranda da ehtiyatlı olmağa diqqət yetirilir. Komponentlər yüksək təzyiqli, kromatografik maya adlanan, içərisində hər zəhər üçün yüzlərlə zülal olan iki mərhələli prosesə ayrılır. Hər zülalın 1 ilə 5 arasında fərqli molekulları var ki, bu molekullar bir gün güclü bir dərmana çevrilə bilər.